Əmək müqaviləsinin şərtləri imkan verdiyi hallarda işçi əsas iş yeri üzrə müəyyən olunan iş vaxtından sonra əsas iş yerində həm də əvəzçilik qaydasında müqavilə bağlayaraq işləyə bilər. Hətta başqa yerlərdə də əmək fəaliyyəti ilə məşğul ola bilər. Əsas iş vaxtında işə götürənlə, yəni əsas işlədiyi yerin rəhbərliyi ilə razılaşdırılmaqla əlavə işdə işləyə bilər. Bundan başqa nəzərə almaq lazımdır ki, əgər iş vaxtından sonradırsa, məsələn, şəxsin işi 9-da başlayıb 6-da qutarırsa, saat 6-dan sonra əlavə iş yerində işə götürənlə, əsas iş yerinin rəhbərliyi ilə razılaşdırılmadan da işləməsi mümkündür. Əmək müqaviləsini bağlamamağına görə İnzibati Xətalar Məcəlləsinin 192-ci maddəsinə əsasən fiziki şəxslər 1000 manatdan 2000 manata qədər, vəzifəli şəxslər 3000 manatdan 5000 manata qədər, hüquqi şəxslər isə 20000 manatdan 25000 manata qədər cərimə oluna bilərlər. İşçi əlavə iş yerində işləmək istəyirsə, bu halda həftəlik iş vaxtı normasının yarısını keçməməlidir. Şəxsin əlavə iş yeri əsas iş yeri üçün müəyyən olunan müddətdən sonradsa, bu halda rəhbərindən icazə almağa ehtiyac yoxdur. Lakin əsas iş yerinin müddətinə daxildirsə, bu halda mütləq işə götürəndən icazə almalıdır. Bəs görəsən, əlavə iş yerinə götürüldüyü də vətəndaşlardan nə tələb olunur? Əlavə iş yerinə götürərkən şəxsdən əmək kitabçasının əsini istəməyə bilərik. Lakin şəxsiyyət vəsiqəsinin surəti mütləqdir və vəzifəyə əsasən sağlamlıq haqqında arayışın tələb olunması mütləqdir. Əlavə olaraq işçidən icbari sənədlərinin istənilməsi, digər icbari sənədlərin istənilməsi mütləq qaydada deyil, yəni bunlar əslində qanunvericiliyə görə qeyri-icbari sənədlər hesab olunur və onu biz işçidən yalnızca xahiş məqsədli tələb edə bilərik. Əgər işçi zərərli işdə işləyirsə, eyni şəraitdə başqa yerdə işləməyə icazə verilmir. Həmçinin əlavə iş yeri üzrə işləyən işçi ilə də əmək müqaviləsi bağlanmalıdır. Ələkbər Salih, Emin Tağıyev, Teleser.